Orxan bəy, mən istəyirəm ki, siz Rusiya içərisindəki proseslər Ukraynadan necə görünür, onu danışasınız. Çünki həqiqətən bizim dostlarımızdan biri, bəlkə siz onu tanışırsınız, Müşfiq Hüseynov, doktor, o çox maraqlı bir ifadə işlətmişdi Prigojinin dırnaq arası əməliyyatından sonra. Dedi ki, Rusiya balina boyda bir banan respublikasıdır. Bax, bu balina boyda banan respublikasında bugün Kiyevdən nələr görsənir? Sizin kəşfiyyatınız, qərb kəşfiyyatı, mən bilirəm ki, Ukrayna mediasında buna bağlı ilə analitik məlumatlar gedir. Rusiya ordusunda nələrin yaşandığını mən istəyirəm siz bizim seyircilərim üçün zəhmət olmasa şərh eləyəsiniz. Sağ olun Aydın xanım. Deməli, mən bu arada gecə posta yazdım Facebook'da. Gələn məlumatlardan, yəni tanıdığımız komandirlər, dostlarımız, yer dəyişmə, rotasiya edən hərbçilərin dediyinə görə, Rusiya ordusunda müəyyən bir, təbii ki, bir narazılıqlar var. O cümlədə, məsələn, Baxmuda yeni qüvvələr də gətirilir, 50 min. 50 min yerdə bir kontingent var. Amma şəhərin o ətrafı, Baxçısarayda olmuşsunuz siz Aydın xanım? Baxçısaray şəhərində olmuşsunuz? Yox, Baxçısaray olmamışam. Hə, olmam. Təəssüf ki. İndi məsələn də Qubatlı da olmuşsunuz da. Bəli. Olmuşsunuz. Elə bil ki, bax, həmən bax, o Baxmut, elə bil ki, Qubatlıdır. Ətraflar o əyin kəndi, yuxarı o kəndlər, dağlar hamısı Ukraynalılardır. Bu mənada təbii ki, böyük ruh düşkünlüyü və zabitlər axı, bilirsiniz də, ali təhsilli olurlar böyük əksəriyyəti və xüsusi komanda məktəbləri oxuyurlar, sonra da akademiyalarda oxuyurlar. Hər halda ədəbiyyatdan, nə bilim, tarixdən maraqlanan insanlar olurlar. Məsələn, Prigojin deyəndə ki, bizdə Ukraynadan heç bir təhlükə yox idi. Biz elə arada bir-birimizə hərdən bir bomba atırdıq, ehtiyac yox idi bu müharibə. Yadınıza gəlir, daha 23-dəki bəli. İndi siz təsəvvür edin ki, Baxmutdakı 54-cü, 55-ci briqadalar var, desant briqadalar, rutlar. Baxın, komandirləri nə düşünür? Deyir ki, bax, burada 50 min, 40 min, 60 min, üst-üstə 100 minə qədər, hətta Biden də dedi bu rəqəmi, İngiltərə, Böyük Britaniyanın o Secret Intelligence Service, yəni MI6 hərbi kəşfiyyat, 120 min dedi, biz 150 minə qədər deyirik. 120-dən az deyil, yəni 100% belədir, üst-üstə etkiləri deyirik. Bunu bax, almışsan, indi geri qaytarırsan. Biz özümüzü niyə öldürək ki bunu? İndi yəqin son günlərin narrativini də eşidirsiniz. Rusiya televiziyasında dünən baxa bilmədim. Mən sırağa gündə belə göndərmişlər dostlar. Orada belə narrativlər var ki, bu baxın, heç strateji yer deyil ki. Belə. Yəni, həm öz məqubiyyətlərinə təsəllü axtarırlar. O nə də üzr istəyirəm, o küçüyün ağzı deyir, ətəfatında deyir, murdardır, nə, milənib, nə. Bax, təxminən belə bir narrativlər var. Prigojin heç ümumiyyətcə talihi bilinmir. Çünki Lukashenko imtina edir. Deyir ki, burada deyil. Rusiya arasındadır. Sonra da ardınca da özünə xas olan bir Putinə yenə də bir, necə deyərlər, bir istehza ilə bildirib ki, siz elə bilirsiniz ki, o hər şey yoxa daha doğrusu necə deyib. Yəqin düşünürsünüz ki, o amansızdır və heç nəyi bağışlamır. Yox, elə deyil. Yəni, qəsdən deyil. Elə bir deyir ki, belə bir ki, bir nəfər bilir, hamı bilir də, kənddə bilirlər ki, bir nəfər məsələn araq deyir, də, alkaşlıq deyir. Elə bir minə bağlı. Putinin bağışlaması ilə bağlı bu aralar mediada çox məqamlar, kəsib paylaşmaq. Belə elə bir ki, ələ salmaq məsələsidir və hər halda Prigojinin bütün o firmalarındakı ödənişləri filan, hətta ona verilən o şəxsi mükafat tapantlarını da veriblər özünə. Yəni, şoyq veriblər də, bilirsiniz bunu, müdafiə naziri verir. Bax, belə bir qeyri-ardıcıl, belə bir qeyri-səmimi və gələcəyi pis görsənən bir şəraitdədir Rusiyanın daxilində vəziyyət. Çünki əvvəla bu 24-ü iyun suya, nə bilim, qiyamı heç-heçə başa çatdı. Necə heç-heçdir? Əslində, təbii ki, Putin uduzdu. Yəni, dünya ictimaiyyəti gördü ki, bu idarə eləyə bilmir. Və balina boyda banan respublikasıdır, həqiqətən, bəli. Bütün necə deyirlər, əsərin qəhrəmanları hamısı Rusiya, onlar da Rusiya qəhrəmanı deyirlər, orada milli qəhrəman yoxdur, geroy rəsdi. Prigojin Rusiya qəhrəmanıdır, onun Wagnerin komandiri Utkin Rusiya qəhrəmanıdır, Şoygu iki dəfə qəhrəmanıdır mən biləm. Və digər orada, nə bilim, Stravikin qəhrəmanıdır, Yevkurov qəhrəmanıdır, hamısı bunlar Rusiya qəhrəmanlardır. Və bu qəhrəmanlar hamısı bir yerdə, Rusiyanın belə gətirib çıxardıblar, necə deyirlər, belə bir gülünc vəziyyətdə. Təbii ki,
Bu hadiselerin davamı gəlir, davamı olacaq, ama əsas şərt Ukrayna Silahlı Qüvvələrinin həyata keçirəcəyi əməliyyatların effektivliyi və nə qədər öldürücü olacağı təbii ki olacaq. Yəqin xəbəriniz oldu, siz də dönənləri mən gördüm, mənim yazımı görmüşdünüz. O Axmat batalyonunun zərbə deyirəm, qəza vzvodunun komandiri Don Ramzan Kadırov'un daha bir nümayəndəsi, yəni Şimal-Şərq Federal Dairəsindəki nümayəndəsi İslam Xızriyev də dönənləri deməli məhv edildi. Əslində aynı üçü öldürülmüşdü, dönənləri rəsmi elan elədilər. Biz demirik, özləri desinlər. Yəni Ukrayna tərəf deyir, yəni məsələn, ölümü özləri seçirlər, əlbəttə ki. Drağacın Moskvaya dronlar düşmüşdü. Ya deyirdi, düşmüşdü də bu da ola bilər. Yəni Ukrayna necə düşə bilər? Orada düşə bilər də. Yəni bəlkə elə öz üzünkidir deyib düşür. Bilirsiniz, bu mənada Ukrayna tərəfi o qədər özünə əmindir ki, silahlı qüvvələr. Təbii ki, siz və dəyərli tamaşaçılarımız Zaluzninin, yəni Valeri Fyodorovich Zaluzni, ordu generalı, silahlı qüvvələrin baş komandanının müsahibəsini də oxumusunuz. Bizə gərəkli olan indi aviasiyadır, amma inandıram sizi ki, yəni tempi artırmaq üçün aviasiya lazımdır. İtkilərin sayını azaltmaq üçün aviasiya lazımdır. Abitövlətə, yəni Ukrayna tərəfinin heç bir sorğusu yoxdur. Yəni bu müharibə udulmalıdır. Hara qədər udulacaq faizda, yəni yağmurla qar düşənə qədər. Yəqin ki, belə deyək, Kırımla bağlı Donbasın böyük bir hissəsi azad ediləcək. Azov dənizi istiqamətində orada Priazovye deyirlər, Nizina, yəni düzənlik. Quru yol oradan da kəsiləcək. İndi Kırımın özü yəqin ki, olacaq danışıqlar predmeti və Donbasın müəyyən bir hissəsi olacaq danışıqlar predmeti. Prezident Zelenskinin bu günləri, belə deyək, bu qaça-qaç vəziyyətdə Türkiyə getməsinin təbii ki, səbəblərindən biri də budur, hökmən budur. Ben böyle hesap ediyorum.